Yeddi çakranın heç biri fiziksel bədən adəti yoxdur, ruhsal bədəndə fəqərə boyu düzülüb. Deməli, mərkəzi sinir sisteminə sinir sonuçlarına gedən impulsların siqnalların bərpa edir. Söhbət çakralardan gedir. Çakralar insan bədənində mövcud olan metafiziki və ya biofiziki enerjinin əlaqə nöqtəsi hesab olunur. Müxtəlif orqanlarda yerləşməklə həmin nahiyədəki daxili orqanların fəaliyyətini bərpa edir. Məhz bu çakraların balanslı olması yarana biləcək xronik xəstəliklərin qarşısını alır. Əksi müşahidə edildiyidə isə hər bir çakra bağlı olanda, fəaliyyətdə olmayanda həmin orqanların fəaliyyətində problem yaşayır və biz buna psixosomatika deyirik. Xəstəliyi yaradan səbəb Parkinson, insult, Alzheimer, xərçəng, mədə yarası, şəkər, diabet. Bilirsiniz, bunların hamısı enerji azlığından baş verir. Enerji azalanda demək burada artıq çakraların balansdan çıxmasından gedir söhbət. Çakralar balansa gələndə həmin xəstəliklər onsuz da şəfalanır. Çakraların balanslı olması ana bətnindəki körpəni də bütün genetik xəstəliklərdən qoruyur, baş verə biləcək negatif hadisələrdən sığortalayır. Biz doğulmamışdan qabaq 3 yerdən travma alırıq. Birinci altı olaraq bunu alır. Ana bətnə mayalandığımız an, ana mənə hamilə olan dövrdə keçirdiyi travmalardan əmələ gələn səbəb və doğuş anı, ana bağın kəsirlər və ağciyər işə düşür ilk dəfə olaraq və burada boğulma prosesi baş verir. Doğulan körpə bunun heç birini dərk etmir və ağlamağa başlayır. Burada nədir? Enerji, qorxu, enerjisi aktivləşdi. Amma həmin körpəni bir mələfiyə büküb anaya verən kimi, ana qucağına alan kimi o ağlamanı kiridir. Niyə? Sevgi embriyonu işə düşdü, sevgi enerjisi düşdü. Yəni, bu 7 güc stansiyasının hər biri bədənimizdə hormon ifraz edən vəzilərlə birbaşa əlaqəlidir. Onurğa boyunca sıralanan çakraların açıq olması da xoşbəxtlik hormonlarının, serotoninlərin sürətlə artmasına səbəb olur. Bir sözlə, modern sanskrit dilində çakra olaraq adlandırılan bu enerji mərkəzləri gözlə görünməyən güclü elektrik sahələridir. Aytən Sakit qızı, Rasim Bəhrami, APA TV.